Rusya öz ərazisindəki Bryansk vilayətinin Klimavo kəndini atəşə tutub. Bu barədə Ukrayna Təhlükəsizlik Xidməti məlumat yayıb. Xidmət hazırda Donetsk vilayətində olan Rusiyalı hərbçinin telefon danışığını ələ keçirib. Belə ki, hərbçi Rusiya qüvvələrinin həmin kəndi necə atəşə tutmasını həyat yoldaşına danışıb. Bunu bizimkilər vurur. Rəhbərliklə danışdıq, dedilər ki, düzdür. Eyni şey Çeçenistan müharibəsində də olub. Moskvada mənzilləri partladırdılar, güya terrorçular edib. Əslində onlar Federal Təhlükəsizlik Xidmətinin əməkdaşlarıdır. İndi Ukrayna Silahlı Qüvvələri Klimavoya belə məsafədən atəş aça bilməzdilər deyə hərbçi vurğulayıb. Xatırladaq ki, ötən gün Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası yanında Dezinformasiya ilə Mübarizə Mərkəzi Rusiya xüsusi xidmət orqanlarının öz ərazilərində terror aktları törətmək planını gerçəkləşdirməyə başladığını elan edib.